Ölkə Prezidenti İlham Əliyevin rəhbərliyi ilə Respublikada aparılan inkişaf və tərəqqi siyasətinin bariz nəticəsidir ki, bugün paytaxtımız və digər şəhərlərdə olduğu kimi Sumqayıt şəhərində də sürətli inkişaf gedir, yollar abadlaşdırılır. Şəhərdə vətəndaşların və nəqliyyat vasitələrinin rahat, təhlükəsiz şəkildə hərəkətini təmin etmək məqsədi ilə magistral və məhəllə daxili yollar yenidən qurularaq asfaltlanır və yol kənarlarına səki daşları vurulur. Hazırda bu işlər şəhərin Nərman-Nərmanov küçəsində aparılır. Sözü gedən yol uzun müddət idi, əsaslı şəkildə təmir olunmadan istismar olunurdu. Yol boyu torpaq yatağında həmçinin örtükdə qabarma və dağılmalar yaranmışdı. Bu da nəqliyyatın hərəkətinə maneçilik törədirdi. Lakin bütün bunlara son qoyuldu. Hazırda yol kənarında köhnə səki daşlarının yenisi ilə əvəzlənməsi həyata keçirilir. İşlər yekunlaşdıqdan sonra asfalt örtüyü döşənəcək. Nərman-Nərmanov küçəsinin digər hissəsində də abadlıq işləri görülür. Güllü Abbasova, Elbrus İsmayılov, Dünya TV.